Deməli, bu gün Əbülfəz Sadıqovun barəsində seçilmiş həbs qətimkan tədbirinin ev dustaqlığı həbs qətimkan tədbiri ilə əvəz edilməsinə dair məhkəmədə vəsadət qaldırmışdır və vəsadət qaldırmağımızla əlaqədar yeni hal da yaranmışdır. İstintaqın gəldiyi nəticəyə görə Əbülfəz Sadıq Vəli digər şəxslərlə cinayət əlaqəsinə girib özünün əmlakına talamışdı 11 min manat. Biz həmin 11 min manatdan 10 min manatı ödəmişdik banka və qəbzi də məhkəməyə təqdim elədik, istintaqa da təqdim olunubdur. Artıq cinayətin nəticələri, əgər istintaqın gəldiyi nəticəyə görə deyirik, biz Əbülfəz Sadıqovu cinayət törətmiş şəxs hesab eləmirik. Mən hesab edirəm ki, o siyasi fəaliyyətinə görə həbs olunubdur və cinayətin nəticəsini biz aradan qaldırmışıq. İstintaqın hesab etdiyi cinayətin nəticəsi aradan qalxıb, ziyan ödənib. Bunlara baxmayaraq məhkəmə verdiyimiz vəsadəti təmin etmədi və istintaqın nəticələrinə görə bunlar hesab edirlər ki, yenə də eyni əsaslar var, qaçıb gizlənəcək, gizlənmə ehtimalı var. Yəni, artıq cinayətin nəticəsi aradan qaldırılıbsa, bu şəxs niyə qaçıb gizlənməlidir? Tamamilə qanunsuz və əsassız bir qərardır. Bu qərardan da biz apellyasiya məhkəməsində şikayət edəcəyik. Yəni, bilirsiniz, ümumiyyətlikcə Azərbaycan məhkəmə praktikasında çox qüsurlu bir hadisə baş verir. Şəxs barəsində həbs qətimkan tədbiri seçilərkən Cinayət Prosessual Məcəlləsinin 155-166-cı maddələri var. Orada həbsin əsasları göstərilir. Yəni, istintaqdan gizlənmə, cinayət prosesində iştirak edən şəxsə qanunsuz mani təsir göstərmə və gələcəkdə istintaqın çağırışlarına gəlməmə. Və bütün bu hallar, eləcə də ilkin sübutlar 156-cı maddənin tələblərinə görə məhkəmə tərəfindən araşdırılmalıdır. Yəni, bu şəxsin əməlində cinayət tərkibinin əlamətləri ilkin sübutlarla öz təsdiqini tapır-tapmır. Bu məsələ araşdırılmır. Digər halda şəxsin istintaqdan qaçıb gizlənmə ehtimalı, şəxsin istintaqın gedişinə maneçilik törətməsi və s. hallar sübutlarla təsdiq olunmalıdır. Yəni, istintaq onun həmin halları sübutlar təqdim eləməlidir ki, çağırışdır məsələn gəlməyib, bildiriş var çağırışa gəlməyib, bildirişlər işə tikilməlidir özünün imzası ilə. Heç bir sübut olmadığı halda Azərbaycan məhkəmələrinin əksər hissəsi, əksər məhkəmələr vətəndaşların barəsində həbs qətimkan tədbiri seçilir. Yəni, düzəlmirlər, xeyri yoxdur, deyirik də düzəlmirlər, qanun tələblərini pozurlar. Şikayət verdiyi apellyasiya məhkəməsi də heç bir qanunu əsas göstərmədən bizim şikayətlərimizi təmin edir. Belə bir vəziyyət yaradı. Osman bəy, məhkəmə hakimi kim idi? Mədinə xanım bağlı. Çox sağ ol. Əlfəz bəy necədir? Əlfəz bəy yaxşıdır, azı həbsə hazırdır. Bilirsiniz maraqlı nədir? Biz məhkəmə müşaviriyə gedib, hələ qərar elan olunmuyuq. Müstəntiq deyir ki, birinci gün gedək həcətxanaya istintaq hərəkətləri edək. Yəni, məhkəmə hələ müşavirədədir. Nə qərara gələcəyi bəlli deyil. Müstəntiq təklif edir ki, birinci gün gedək təcridxanada istintaq hərəkətləri eləyək. Yəni, artıq bunlar bilirlər ki, qərarını. Biabırçı fakt deyil bu, biabırçılıq. Çox. Hə, indi çıxanacaq.